Hesab edirəm ki, bu erməni hökumətinin növbəti çirkin əməlidir. Mən bunu belə qəbul edirəm. Bu hansısa təsadüfən baş vermiş, hansısa bir fərdin əməli deyil. Bu Ermənistan hökumətinin növbəti çirkin əməlidir. Bunu deməyə əsas verən bir çox səbəblər var. Birincisi, bu hadisəni törədən insana bənzər məhluk Ermənistan hakim dairələrinin yüksək səviyyəli şəxsləri ilə birbaşa təmasdadır. Birbaşa təmasdadır. İkincisi, bu məhluqa heç bir cəza verilmədi. Əksinə, Ermənistanda onu qəhrəmanlaşdırırlar. Onu güya saxlayıblar, ondan sonra bir neçə dəqiqədən sonra buraxıblar, orada bir şov düzəldiblər, onu alqışlarla qarşılayıblar və heç bir cəza tədbiri buna qarşı cərimə də olunmuyor bu adam. Yəni, bu nəyə göstərir? Ermənistanın siyasi rəhbərliyinin gözü önündə belə bir rəzil hadisə baş verir və buna heç bir reaksiya verilmir. Deməli, Ermənistan hakimiyyəti, hökuməti, dövləti bu çirkin əməlin müəllifidir. Amma onlar unutmamalıdırlar ki, bugün Azərbaycan bayrağı harda dalğalanır. Bugün Azərbaycan bayrağı Qarabağda dalğalanır. Ağdamda, Füzulidə, Cəbrayılda, Qubadlıda, Kəlbəcərdə, Laçında, Şuşada, Hadrutda, Talışda, Suqovuşanda və neçə-neçə kəndlərdə, yüzlərlə kənddə Azərbaycan bayrağı dalğalanır. Bugün Azərbaycan bayrağı Zəngəzur dağlarında dalğalanır. Onu unutmasınlar. O bayrağa onlar yaxınlaşa bilər. O insana bənzər məxluq və onun kimiləri o bayraqlara yaxınlaşa bilər. Heç o bayrağa uzaqdan baxmağa qorxarlar. Bayraq yandırmaqla onlar ancaq öz çirkin xislətini bütün dünyaya nümayiş etdiriblər. Və bir də demək istəyirəm, bunun arxasında dayanan Ermənistan dövlətidir, Ermənistan hökumətidir. Ermənistanda aparılan uzun illər, aparılan 10 illər ərzində aparılan anti-Azərbaycan kampaniyasıdır, Azərbaycana fobiyadır. Bu hadisə sıradan olan hadisə deyil. Və bir şey də demək istəyirəm. Əlbəttə ki, bu hadisə bizi sarsıda bilməz. Bizim iradəmizə heç bir təsir edə bilməz. Ancaq onlar yaxşı fikirləşsinlər. Bir gün gözlərini açıb, Azərbaycan bayrağını öz başları üzərində görə bilərlər.